İlin ən gözəl axşamı, bu gözəl il axır çərşənbə günündə və dünyanın ən gözəl bayramı olan Novruzda sizinlə rastlaşıram, salamlaşıram. Sizin hamınızı bu gözəl gün münasibəti ilə təbrik edirəm və elan edirəm ki, bugünkü mövzumuz məhz yaz bayramının türk xalqlarının tarixi ilə əlaqəsi, onun kökləri ilə bağlı olacaq. Və ümumən deyim ki, torpağa bağlı olan sosial qruplar məhsul toplanışını, qışın girişini, baharın gəlişini cürbəcür mərasimlərlə, törənlərlə bayram ediblər həmişə. Ancaq bunların içərisində ən coşqulu olanı məhz baharla əlaqədar olan, baharla bağlı olan bayramlardır. Mən elə bilirəm ki, Cənubi Azərbaycan tamaşaçılarımız da qəbul edirlər ki, bayramların şahı, bayramların kralı məhz Novruz bayramıdır. Bütünlüklə təzələnmə, təmizlənmə, yenilənmə, gənclənmə, gözəllənmə, bolluq, bərəkət, ən gözəl arzularla əlaqəlidir bu gözəl bayram. Və bir də təbrik edirəm və keçirəm mövzumuza. Nədən danışacağıq bugünkü proqramımızda? Deməli, ümumiyyətlə bayram atributlarının qədim türklərlə, türk mifologiyası ilə bağlı cəhətlərindən danışacağıq, bu atributların qaya rəsimlərindəki ifadəsindən danışacağıq. Niyə görə bu Novruz tamaşalarının mənası nədir? Keçi obraz nədir burada? Nə üçün Novruzda qan qaynayır? Yaz sevgi əlaqəsi, Xızır peyğəmbərin qədim türk tanrıçaları olan Öləngdən, Humaydan, Ötüqandan, Anahiddən nələri alması, Yallının tarixi, qam şamanlar, şaman davulu, günəş damğaları, müqəddəs toy ayı mərasimləri, türklərdə ox damğasının mənası, xaç şəkli, svastika və s. Bir sözlə, elə bilirəm ki, səbr eləyib sonuna qədər baxan tamaşaçılar ən azı bu gözəl bayramın böyük, keçmiş min illərlə uzaqlara gedən tarixinlə bağlı böyük bilgilərə yiyələnəcəklər bu proqramdan sonra və indidən sona qədər baxacaq olan izləyicilərə öz təşəkkürümü bildirirəm. Əzizlərim, birinci bayram sözünün etimologiyasından başlamaq istəyirəm. Bay rak, bay kal, Azərbay can, bay tərək sözlərindəki bay sözünə diqqət eləsək, burada görəcəyik ki, yəni qədim türk dilinin araşdırmacılarının da ifadə etdikləri kimi bay sözünün bir neçə mənasından biri də uca, ali deməkdir. Bayraq bilirik ki, uca tutulandır, bay göldür. Burada eyni zamanda bəy sözünün də etimologiyası həmən bayla bağlıdır. Azərbaycan da yenə bay ki, burada həmən o ucalıq, aliliklə əlaqədar sözcüyü özünün içərisinə, tərkibinə daxil eləyib. Baytərək də ki, deməli, bir çox türk xalqlarında deməli, həyat ağacına verilən addır. Bayramda gördüyünüz kimi həmən söz kökünü özündə daşıyır və uca şənliklərin keçirildiyi yerlə bağlıdır. Çünki məhz bahar şənlikləri qədimlərdə şamanlar tərəfindən demək, qaya rəsimləri deməli, hardasa cızılırdı və bunlar ən yüksəkliklərdə keçirdiyinə görə bu bayramlar həm də o rəsimlərin çəkildiyi yerdə. Hardasa, məsələn, Saymalı Taşdakı qaya rəsimləri 4000 metr yüksəklikdə yerləşir. Yəni, ilk zamanlar qaya rəsimlərinin həm çəkildiyi yer, ümumiyyətlə, həm də bu bahar şənliklərinin keçirildiyi yer çox yüksəkliklərdə olduğuna görə düşünürəm ki, bayram sözü də məhz bununla əlaqədardır. Çünki bunu da mütləq əlavə edeyim ki, biz bugün Novruz bayramını, ümumiyyətlə yaz bayramını, buraya Xıdır İlyasla bağlı olan da bayram daxildir, dini kökdən xeyli aralamışıq. Amma bir zamanlar bu bayramlar, bütün bayramlar dinli düşüncə ilə, inanc sistemi ilə iç-içə şəkildə olub. Və bu baxımdan qədimliyimizin, ən qədimliyimizin axtarılmasında qaya rəsimləri bizə çox gözəl bir şəkildə istiqamətçi
yönəltici olacaq və yeninə boluna bugünkü proqramımızda həmin rəsimlərdən Rauf bəyin köməkliyi ilə istifadə edəcəyik və dediklərimizi də birbaşa isbat etməyə çalışacağıq. Birinci oradan başlayayım ki, Novruz bilirik ki, şənliklərini ifadə edən adlar türk xalqlarının hamısında eyni cür deyildir. Müxtəlif adlar verilir, onlardan biri də Novruzdur. Ancaq ən yayğını olanlardan biri də bahar şənliklərinin, yaz şənliklərinin ən yayğını da biri də Xıdır İlyasla bağlı olan addır, törəndir. Və bir də onu deyim ki, bahar şənlikləri də dünyanın hər yerində olduğu kimi biz türk xalqlarında da eyni zamanda, eyni vaxtda keçirilmir. Məsələn, dediyim kimi, Xıdrilləz bayramı bir çox yerlərdə, Anadolu'da, Makedoniyada, Balkanlarda, türklərin yaşadığı bir çox ərazilərdə, məsələn, may ayının 6-sında keçirilir. Amma bizdəki Xıdrilləz bayramı və yaxud biz ona Xıdır Nəbi bayramı, Xıdır Zində də deyirik, Xıdır İlyas da deyirik, Xıdır bayramı da deyirik. Bu bayram bizdə fevralın ilk 10 günlüyündə keçirilir. Yəni, buralarda bir balaca, yəni bu bayramın keçirilməsində, eyni zamanda adlandırılmasında müxtəliflik mövcuddur. Və bir şey də deyim ki, Novruz bayramının məzmununda nə varsa, məhz Xıdır İlyaslə bağlı olan bayramın məzmununa daxildir. Çox təəssüf ki, zamanım olmadığına görə mən Xıdır İlyaslə bağlı verilişə zaman tapa bilmədim və ancaq Novruzla çox yaxından olduğuna görə orada deyəcəklərimi də bura daxil edirəm. Niyə görə? Çünki dediyim kimi, məhz bu şənliyin bütün atributları demək olar ki, Novruzunki ilə eynidir. Və məsələn, baxmayaraq ki, bu Xıdır İlyazın özü də müxtəlif yerlərdə müxtəlif cür adlandırılır. Məsələn, Makedoniyada buna Edirləz deyirlər. Qırım türkləri arasında bu Təpreş bayramı adlanır və s. Amma hamısı bir yerdə dediyim kimi yaz bayramıdır. Hamısı bir-birədə yazın gəlişi ilə əlaqədar olaraq bizim ulu xalqımız tərəfindən düşünülmüş, həyata keçirilmiş və indi də həyata keçirilməkdə olan gerçək hələ ölməyən ən gözəl bayramlarımızdan biridir, birincisidir. Deməli, istəyərdim birinci Xıdırdan danışam. Niyə görə? Çünki bəhs elədim ki, Novruzla bağlı, Novruz bayramları ilə əlaqədar başqa bir adlandırma Xızırın funksiyalarına daxildir və Xızıra daxildir. Və bir də məqsədim nədir? Niyə görə Xızırdan xüsusi olaraq qəsdli şəkildə danışmaq istəyirəm? Çünki Novruz şənlikləri zamanı, indi biz buna Novruz deyirik, qədimlərdə bu Novruz adlandırılmırdı. Bu yaz bayramı zamanı ki, müxtəlif bu yaz bayramının simvolları olub, yəni yaşıllığın simvolu olub, bolluq bərəkətin simvolu olub, sevginin simvolu olub, müxtəlif demək bu tipajlar ki var, bunlar içərisində ilahilər var, zoomorfik varlıqlar var, onqonlar var. Bunların içərisində xüsusilə tanrıçalar var, məsələn, ölənk var, yaşıllıq tanrıçası, gözəllik tanrıçası, anahit var, eyni zamanda bərəkət bolluq tanrıçasıdır, ötüqan var, o da yenə həm bolluqla əlaqədar olan bir tanrıçadır. Yəni, bütün bu tanrıçaların xüsusiyyətləri hamısı Xıdır tərəfindən mənimsənilib, ona görə də bunun həm də sübutu kimi qoşu paralel şəkildə deyəcək. Çünki Novruz bayramını bu atributlardan kənarda təsəvvür eləmək mümkün deyil. Baxaq, birinci Xıdırın hansı funksiyaları var? Deməli, Xıdır buta verir, aşıq qəriblər şahsən əməbiz, bu dastanı yəqin ki, eşitmişik çoxlarımız, aşıq qərib və də şahsən əmədə hər ikisinə buta verir. Novruzla qəndaba verir, Abbas və Gülgəzə verir, dərdi yox və zülfi siyaha eşq badəsi çizdirir, aşıq qurbaniyə buta verir. İkinci funksiyası evləndirməkdir, qovuşdurmaqdır. Məsələn, aşıq qəribi Tiflisdən bir göz qırpımından, daha doğrusu Hələbdən Tiflisə gətirir. Həmən günü ki, onun sevgilisi Şahzənəmin toyu olacaqdır. Sonsuzlara uşaq verir, Xıdır ad qoyur, eyni zamanda bərəkət təmsilçisidir, simvoludur. Xıdır eyni zamanda dara düşənə kömək eləyir, məsələn, Əsli və Kərəm dastanında Kərəmlə Sofunu borandan, dardan qurtarır. Xıdır eyni zamanda sağaldıcı funksiyaya malikdir, məsələn, Dədə Qorqud dastanında buğacı necə sağaldır, indi onun da üzərinə biraz danışacağım.
8-ci onun funksiyası kürəyə əl çəkib güc verməsidir. Daha sonra Anadolu türklərinə görə Xıdırla İlyas görüşən günü gün təzələnir. Dərhal bunu da qeyd eləyim ki, bu da Xıdır deməli müxtəlif xalqlarda Xıdır məsələsi müxtəlif cür adlanır. Bəzi hallarda Xıdır İlyasla bir yerdə qoşa şəkildə təsəvvür edilir. Bəzən bunlar eyni insan düşünüldüyü halda, digər hallarda isə bunlar ayrı-ayrı adamlar hesab edilir. Mən elə gəlir ki, burada Xıdırdan İlyasın görüşən günün təzələnməsi motivi Şumerlərə gedib çıxır. Bu, inanla Dumuzinin prototipidir burada. Sonra ölüləri dirildir. Burada da yenə Tövrata gedib çıxacağım. Kökü bunun Tövratdadır. Məsələn, Tövratda evində qaldığı dul qadının oğlunu dirildir. Amma burada Xızırdan yox, İlyasdan söhbət gedir. Xıdırın digər adı. Sonra batın elmlərə sahibdir. Yenə də burada yaşıl adam kimi Quranda bəhs olunur. Əl-Kəhf Mağara surəsi 18-də. Deməli, beləliklə də baxıb görəcəyik ki, yəni bu Xıdırın mənsub olduğu bütün bu xüsusiyyətlərin hamısı hansının arxasında nələr dayanır, hansı tanrıçalar dayanır və Xıdır bunların əlindən bu xüsusiyyətləri necə alıb və maskulin və eyni zamanda hal-hazırda İslamla çox əlaqəli olan bir bayrama çevrilib. Xıdır İlyas törənlərinin qaynağının Orta Asiya olduğunu deyənlər çoxdur və biz də bu fikirlərlə razılaşanlardanıq. Və eyni ilə Novruz bayramında olduğu kimi burada da Xıdır İlyas bayramında da soğan, süd, sarımsaq, susam, simit, nə bilim sarma, sələb, su börəyi kimi deməli S hərfi ilə olan yeyəcəklər yenir. Biz də bilirik ki, Novruz bayramında süfrəmizə S hərfi ilə başlanan 7 növ ərzaq qoyuruq. Su, süd, səməni, sümbül, sucuq, siyənək balığı, süzmə və s. Yəni, bu S hərfi ilə əlaqədar burada da yenə gördük ki, süfrə bəzəyinin olması. Yəni, S-nın burada birləşdirici bir ünsər olması. Daha sonra, deməli, Xıdırla bağlı çoxlu sayda, əgər biz diqqət eləsək, mərasim, bu deməli, bayatılara diqqət eləsək, bunların arxasında hamısının Novruzla əlaqəsini görəcəyik. Məsələn, Xıdıra Xıdır deyərlər, Xıdıra çıraq qoyarlar, Xıdıra pay yığmağa biz gəlmişik, hayınan. Xıdır batdı palçığa, çıxartdılar hayınan. Burada Xıdıra pay qoymaq məsələsi, bildiyimiz ki, bu da yenə Novruzun, deməli, Novruzla əlaqədar olan bir andır və bir adətdir. Eləcə də Xıdır İlyas bitdi çiçək oldu yaz. Yenə də burada demək Xıdırın bir Novruz bayramını həm də bahar bayramını necə təmsillədiyini görürük. İndi isə keçirəm əsas olaraq bu dediyim ki Xıdır necə Xıdırla od əlaqəsi, Xıdırın su ilə əlaqəsi, doğumla əlaqəsi, sevgi ilə əlaqəsi, köməkliklə, yardımsevərliklə əlaqəsi ki, bunlar hamısı vaxtilə qədim türk tanrıçalarda mənsub olan, məxsus olan keyfiyyətlərdən idi. Xıdır bunu necə mənimsəyib? Birinci oradan başlayaq və eyni zamanda bu həm də dediyim kimi təkcə elə belə bu tanrıçaların bu xüsusiyyətləri həm də birbaşa bizim yaz bayramı ilə əlaqədar olduğuna görə mən həm də bunu bu verilişdə səsləndirmək istəyirəm sizlər üçün. Demək, Xıdırın odla əlaqəsindən deyərkən birinci Xıdırla əlaqəli bu mərasimləri və törənləri istəyirəm yadınıza salaq. Xüsusilə bu deməli Xıdır İlyas bayramı, yəni Anadolu türkləri tərəfindən tamamilə həyata keçirilən, indi də həyata keçirilən mərasimlərdir. Xıdır İlyasda məsələn odunun üstünə atlanırlar. Güya ki bundan yəni bizdə də Novruz bayramında odun üstündən atlanırıq və günahlarımızdan təmizlənirik. Burada da od müqəddəs hesab edilir və eyni zamanda təbiətin oyanması bu deməli bu od vasitəsilə tərənnüm edilir. Burada od həm də kainatı canlandıran günəşin bu dünyadakı uzantısıdır və onun təmsilçisidir. Və bu ateş kültü bilirik ki, çox uzaqlara gedib çıxır. Yəni od kültü, atəş kültü, günəş kültü qaya rəsimlərində, türklərin yaşadığı ərazilərdə 20 ildən çoxdur ki, mövcuddur. Bəlkə də mən deyərdim ki, ən qədim qaya rəsimlərini təşkil eləyir. İndi birazdan bunun üzərinə gələcəm. Və bu
Xıdırın odla əlaqəsini biz hansı deyimlərdə görürük? Məsələn, Xıdıra Xızıra Xızır deyirlər, Xızıra çıraq qoyarlar və yaxud Xızır Xızır xız gətir, var dərədən od gətir. Burada da Xızırın od gətirməsi və başqa deyişlə desək, yəni günəşi özünə çəkməsi məqamını görmüş oluruq. Və dəyərli tamaşaçılar, bir şey də deyim. Deməli, bu Xıdırın xızla əlaqəsi məsələsini xüsusilə toxunmaq istəyirəm ki, bunun ən gözəl yazarı bizim bu dünyada hal-hazırda yaşamayan, amma çox böyük mifoloqumuz Mirəli Seyidova məxsusdur. Mirəli Seyidov yazır ki, o Xızır peyğəmbər, yəni və yaxud Xızır deməli bir qəhrəman kimi, fik qəhrəman kimi Türk xalqlarına məxsusdur və xız sözündən yaranmışdır bunun adı. Xız sözü bugün işlənir bizdə, o tüstü mənasında işlənsə də odla əlaqədar bir sözdür. Qızmaq da, qızmaq xız sözünün kökü eynidir və görkəmli mifoloqumuz hətta belə hesab edir ki, ilkin variantı Xızırın Xəzər olub. Hətta Xəzərləri də, birbaşa Xəzəri də yenə Xəzər, Xızər kimi ilk yaranma etimoloji olaraq sözün yaranmasını bu cür əlaqələndirir. Amma qədimlərə baxanda, yəni bu odun ki Xızırın simasında bir kişi tərəfindən, bir kişi peyğəmbər tərəfindən təmsil olunduğunu görürük. Amma qədim, lap qədimliklərə, Türkün qədimliklərinə baxanda və yaxud da ki hal-hazırda da Türk yaşayışına, törənlərinə baxanda hələ də oda inamın izlərini görürük və baxıb görürük ki, bu od tanrılarının əksəriyyəti qadın cinsindədir. Düzdür, bunların içərisində müəyyən vaxtdan sonra odun həm də kişi nümayəndəsi olduğunu da gördük. Amma ümumən başlanğıcda od tanrıçaları olub, xüsusilə Azərbaycanda ən qədim mağaralarda, ən qədim, məsəl üçün, qaya rəsimlərinin kənarındakı qazıntılarda ocaq kənarında mütləq bir ana tanrıçanın heykəli tapılıb, kiçicik heykəlciyi tapılıb və bu da onu deməyə arxeoloqlar tərəfindən əsas verir ki, məhz ilkin dövrlərdə odu təmsil edən ana tanrıçalar olub və od ocağını, ailəni qoruyan tanrıçalar sayılıb həm də bunlar. Türklərdə də ev ocağının tanrıçası Humay sayılıb və istəyərdim ki, burada deməli, mən istəyərdim ki, bu məqamda bizim yavaş-yavaş birinci qrupa aid olan şəkillər Rauf bəy tərəfindən göstərilsin. Deyim ki, sizə bu odun Türk xalqlarında kişi nümayəndəsi kimi Odin adında bir tanrısı da olub və çox maraqlıdır ki, Odin bugün Avropada, xüsusilə Skandinaviya ölkələrində baş mitik qəhrəman və baş tanrı hesab edilir. Və xüsusilə Almaniyada, ümumiyyətlə Avropanın bir çox yerlərində odla əlaqədar, eləcə də yaz bayramında bizim atributlarla əlaqədar çoxlu ayinlərin keçirildiyini mən görürəm. Məsələn, Almaniyada da tonqallar yandırılır, amma Ostan bayramında. Necə ki, bizim yaz bayramını müxtəlif adlarla, məsələn, Novruz bayramı deyiblər, biraz atəşpərəsliyə uyğunlaşdırıblar, farsçalaşdırıblar və yaxud da ki, İslam gəlişindən sonra əlinin taxta çıxdığı gün və yaxud Fatimə-i Zəhra ilə evləndiyi gün hesab edərək onu bayram şəklində qeyd ediblər. Yəni, bayramı xilas eləmək üçün onun paltarını, libasını dəyişdiriblər. Öz dövrünün dini inanclarına uyğun bir libasla örtbastır eləyib qorumağa çalışıblar. Bu, eyni zamanda bu məqam, bu qayda almanlarda da, ümumiyyətlə avropalılarda da özünü göstərir ki, bir çox yaz bayramının bir çox atributları bugün xristianlıq adı ilə keçirilir. Məsələn, istəyərdim ki, burada
Bu Alman yumurtası, Alman səmənəsi, yəni bu Ostan bayramında Almanlar yumurta boyuyorlar, cürbəcür, gözəl-gözəl səmənilər göyərdirlər və bizim səmənilərdən də oxşarlığını görəcəksiniz. Yəni bu məqamdakı bu birinci qrupdakı şəkillər diqqət eləsəz görəcəksiniz ki, sanki bunlar Azərbaycanda çəkilib. Hansı ki, dediyim kimi bu Avropalılar bunu Ostan bayramı ilə və yaxud Esterlə əlaqələndirirlər. Ki, güya bu da Xristian məzmuna malikdir onların nəzərində, amma qeyd etdiyimiz kimi buradakı nə yumurtanın İsa'ya dəxli var, nə də ki, oradakı odun İsa'ya dəxli var. Bu sırf tamamilə yazla əlaqədar olan bir bayramdır. Və istərdim ki, burada bu Odin üzərinə bir də gələn bu Avropadan danışmışkən, Odin məsələsi deməli çox önəm daşıyır. Deməli Odinin məsələn nə mənada önəm daşıyır? Xüsusilə iki nəfərin adını çəkəcəm. Biri Norveç alimidir. Bu yaxınlarda rəhmətə getdi. Tor Heyerdahl böyük yazar və eyni zamanda arxeoloq, həm də ibtidai antropoloq sayılır. Dünyada çox tanınmış birisidir. Tor Heyerdahl'ın Azərbaycana çoxlu sayda gəlişləri olmuşdu və o Azərbaycandakı qaya rəsimlərinə baxarkən Skandinaviyada olan Alta, Komsa, Tennesi, Saam da yəni bu ərazilərdəki qaya rəsimləri ilə tutuşdurmalar aparmışdı və oradakı bir çox motivin eyni əldən çıxmış kimi oxşar olduğunu qeyd eləmişdi və bununla bağlı çoxlu araşdırmalar aparmışdı. Və deyim ki, onun son kitabı da Odinin izindədir adlanır. Odinin izində adlanır və çox təəssüflər olsun ki, o bu kitab böyük qalmaqal yaratdı Norveçdə və hal-hazır ki, akademik zümrə biraz da çox qərəzli olaraq, yəni bunu elə Alman Norveç alimlərinin özləri də deyirlər ki, biraz qərəzli yanaşıldı və o kitab hələ çap olunmayıb. Amma mən elə buradaca deyim ki, başqa bir kitab, yəni ki, burada Odinlə bağlıdır. Bunun araşdırmacısı da demək Sven Lagenbrechtdir. Bu demək təxminən 700-cü illərdə bu kitab yazıb İsveçdə demək tarix institutunun qurucularından, əsas qurucusudur. Onun belə bir kitabı var. İsveççənin türkçə ilə bənzərlikləri. Və Abdullah Gürgün tərəfindən tərcümə edilib. Mən bu yaxınlarda böyük bir sevinc içərisində onun internet variantına da rast gəldim və burada istəyərdim ki, PDF-də bu kitabı oxumaq istəyənlər internetdə onu axtarıb tapa bilərlər. Burada da yenə də türkçə ilə İsveççənin bənzərlikləri və əsas olaraq da onun əsas dayaq nöqtəsi də bu zaman bu 13. əsrdə yaşamış Snorri Sturluson'un xüsusilə bu Balaca Edda kitabı idi ki, o burada Odin'in məhz Qafqazlardan indiki hal-hazırki ərazi Azərbaycan ərazisinə aid olan bir əraziden gəlməsi, Asiyadan gəlməsi və ümumiyyətlə Türk olması məsələsi idi. Mən burada niyə görə bunları deyirəm? Çünki dediyim kimi Allahlardan, yəni bu od tanrılarından biri Odin idi. Və bu hal-hazırda bu Odin bizimdən çox Avropalıların əsas mifik qəhrəmanıdır. Keçirəm yenidən özümüzün deməli miflərimizə və bu məqamda istəyərdim ki, deməli ikinci qrupa aid olan şəkillər göstərilsin. Hansı ki bu şəkillərdə biz nələr görəcəyik? Demək, burada günəşlə, xaçla, günəşin demək svastikalar. Niyə görə mən bunları demək istəyirəm? Çünki günəş xaçla və svastika ilə birbaşa əlaqəli olan məsələdir. Qədim türklər günəşi ifadə eləmək üçün deməli günəş şüası kimi oxu düşünüblər və ox çox müqəddəs bir, xüsusilə yay ox çox müqəddəs bir alət sayılıb qədim türklərdə. Hətta bəzi araşdırmacılara görə türklərin Türk adından qabaqki adı
ok olub, ok olub. Məsələn, indin özündə də o biz araşdırmalar zamanı, yəni tarix araşdırmaları zamanı okla bağlı türk adlarına rast gələ bilirik. Üç oxlar, boz oxlar, on oxlar. Çox danışmaq istəmirəm. Əvvəlki verilişlərin birində Milad bayramı, Çillə bayramı və onların eyni köklü olması ilə haqqında mən bu barədə danışmışam, amma təkrar olmasa da bəzi şeyləri yenidən mövzumuza uyğun olduğuna görə səsləndirmək istəyirəm. Bu da budur ki, deməli, bu Günəşin deməli içərisindəki xaç, o həmin o dediyim kimi hal-hazırda Avropalıların xristianlığı ifadə edən rəmzinə çevrilməsindən baxmayaraq və yaxud da ki o çərxifələk svastikalar nasistlərin embleminə çevrilməsindən baxmayaraq ilk zamanlar tamamilə türklərə məxsus olan türk qaya rəsimlərində geninə boluna rast gəlinən motivlərdir və bunlar eyni zamanda bizim xalılarımızda, xalçalarımızda, qab-qacaqlarımızın üzərində də qədimdən bəri rast gəlinir və bu günəşin şüasını, günəşin oxunu deməli işarə eləyir. Deməli, odla günəş məsələsi bu baxımdan əlaqəlidir və dediyim kimi qədimlərdə daha çox ilk vaxtlarda Xızırdan qabaq ki Xızır həm də odu təmsil edir, dediyimiz kimi Xızır Xızır od gətir deyirik. Xızırdan qabaq və eləcə də odun özündən qabaq daha əvvəl bizim tanrıçalarımız, od tanrıçalarımız olub. Xızırın eyni zamanda su, yaşıllıq əlaqəsi də mövcuddur. Və buradaca deyim ki, deməli Xızır həm də suların sahibi sayılır mövcud düşüncəyə görə. Məsələn, Noqaylar su yiyəsinə İlyas deyirlər. Eləcə də necə ki Novruzda su üzərinə atlanırıq, bir-birlərin üzərinə su səpirik, Novruzda necə ki böyük soyuq su ilə üzümüzü yuyuruq, sonra heyvanları sulayırıq və bütün bunlar yenə də bizim suya olan münasibətimizin, qədim türklərin suya olan münasibətinin davamıdır ki, bahar şənliklərində özünü göstərir və bu eyni zamanda Novruzda olduğu kimi Hidrellez bayramında da bütövlükdə yaxın bir bulaqdan gətirilən suyu içmək, bununla əl üzü yumaq, təmizlənmək, təzələnmək, suya baxmaq, sonra su falı xüsusilə bu ənənələr yenə də bir-birindən oxşarlıq təşkil edirlər, çünki kökləri eynidir. Və bu istəyərdim İndi də bu Xızırın yiyələndiyi ki, dediyimiz kimi Xızırı suyla əlaqələndirirlər, suların sahibi hesab edirlər. Bəs bu əvvəllərdə necə olub? Yəni bu Novruzdakı suya münasibətimiz mifik kökü hara dayanır? Yenə də bizim qadın tanrıçalarımıza dayanır. Qadın tanrıçalar içərisində ən önəmli yerə sahib olan, bütün tanrıların anası olan Ağ Anaya. Çox istəyərdim ki, burada 7-ci qrupa aid olan şəkillər göstərilsin. Sular qoyundan çıxıb oğlu Ülgenə dünyanı yaratmağı öyrədən Ağ Ana rəsimləri istəyərdim ki, burada eləcə də Tanrıça rəsimləri istəyərdim ki, burada ekrana gəlsin, Rabbə zəhmət olmasa. Bəli, buradakı Ağ Ana, yəni o 7-ci qrupdakı 2 dənə şəkil olmalıdır məncə, bir də Tanrıça. Ağ Ana burada kimdir? Ağ Ana suyu təmsil eləyir və sular qoynunda yaşayır. Və buradaca deyim ki, su onun su içərinə, okeanın içərisində yaşaması, həm də onun bir hissəsinin balıq kimi təsəvvür edilməsinə gətirib çıxardı bizi eyni zamanda. Su pərisinin də kökünə gedib çıxırıq. Bəli, su pərisi sonralar məhz türklərdən sonra dünyanın müxtəlif yerlərinə yayılmışdır. Və eləcə də bizim digər mifik obrazlarımız var. Su ana, demək Ağ Anadan başqa. Yeri gəlmişkən burada da dərhal deyim, ax sözüylə axmaq sözünün, yəni su şəklində suyun axmasının kökü də eynidir. Bu da yenə bizə bu obrazın, bu mifik qəhrəmanın su ilə əlaqəsini sübut eləyir. Eləcə də bizdə su ana olub, ölənk olub, ölənk tanrıçası, Humay da su ilə əlaqələndirilib, albastı, albız, suda yaşayan aizıtlar, alanası və hansı ki bunlar da su kənarında yaşayırlar, birbaşa su simvolu ilə bağlıdırlar. Məsələn, xüsusilə bunun üzərində dayanmaq istəyirəm, albastı alhanaları ki günümüzdə qədər bilmirəm nə qədər yaşayır, amma bəzi ucqar yerlərdə deməli hələ də alanasına inam mövcuddur. Güman verirəm ki, bu Cənubi Azərbaycandakılara da aiddir. Alanası budur ki, deməli
Doğum zamanı qadın dünyaya uşaq gətirərkən bəzən olurdu ki, həyatını itirirdi və belə düşüncə var ki, bu həyatını itirməyə səbəb olan alanasıdır o doğmaqda olan qadının və yaxud zahı qadının ciyərini çəkib aparır, suda təmizləyib içi yeyir. Və al qadının burada biz mənfi tərəfini görürük və düşünürəm ki, al qadını burada mənfidir, amma o ilkin vaxtlardan mənfi obraz olmayıb. Yəni bu təkcə mən belə düşünmürəm. Türk mifologiyasını araşdıran çox böyük insanlar var ki, onlardan düşünənlər cərgəsinə, yəni bu cür düşünənlər cərgəsinə qoşulub onlarla birgə bu fikri təsdiqləyirəm. Çünki al anasının elə obrazına baxanda ki, məsələn, onun çox o qədər uzun döşləri olub ki, o bir tərəfini sağ çiyninə atırmış, bir tərəfini birini də sol çiyninə atırmış. Bu ümumən qədim qadın heykəllərinə, tanrıça heykəllərinə də baxanda biz görəcəyik ki, analıq orqanları həddindən artıq qabardılmış şəkildədir. Bu da bu tanrıçaların bolluğu, bərəkəti ifadə eləməsi ilə bağlıdır. Və bu baxımdan da məhz Albas alanaları da o cümlədən ilkin variantında müsbət obrazlar olub, yaxşı obrazlar olub, amma sonralar patriarxatlığın təsiri ilə mənfiləşiblər, hətta qadın düşməninə belə çevrilə biliblər. Amma o hissəsi ki var qadından, doğumla bağlıdır, biz bunu görürük. Amma bu məqamda bizim deyəcəyimiz budur ki, bu obrazlar hamısı suda yaşayırlar. Yəni suyu təmsil eləyirlər. Çünki məsələn, albastını qovmaq üçün keçirilən mərasimlərdən biri nədir? Qadın əgər zahı qadın özünü pis hiss eləyirsə, gedib suyu qırmaşlayırlar. Çünki düşünürlər ki, alanası suda yaşayır və qırmaşlanmış alanası döyülüb öz fikrindən vaz keçəcək və bu zamanda hətta deyirlər ki, ey alanası, məsələn, Telovutlarda, digər başqa Türk xalqlarında hətta bununla bağlı xüsusi şeir parçaları deyirlər. Burada deyilir ki, əl çək, qadının apar ciyərini yerinə qoy. Yəni, buradan da görürük ki, məhz su kənarında yaşayan, su içərisində yaşayan bu mifik qəhrəmanlar da qadın cinsində təsəvvür edilib ki, sonralar bu xüsusiyyətlər Xızıra yüklənib. Eləcə də Şor türklərində də Albas su ilahəsidir. Onun uzun qızılı saçları və qızıl darağı var. Burada bir balaca qırağa çıxmaq istəyirəm. Xeyli var bundan qabaq mən Heyne'nin Loreley haqqında, su pərisi haqqında olan bir şeirini çox böyük bir zövqlə tərcümə elədim. Burada bu şeirdə deməli, bu mövzuya hazırlaşırkən baxıb gördüm ki, dəhşətli dərəcədə yaxınlıqlar var. Yəni o haqqında bəhs elədim ki, bu Albas su ilahəsi hardasa sanki bu Loreley'i təmsil eləyir və yaxud Loreley sanki bu həmən su ilahəsidir. Çünki onun da uzun qızıl saçları var, qızıl darağı var, xüsusilə günəşin işığında bərk vuran qızıl daraq var. Su ilahəsinin bu obrazı gördüyümüz kimi ta Almaniyaya qədər gedib çıxıb. Eləcə də bizim Azərbaycan xalq nağıllarında da su pərilərindən danışılır bu və yaxud da su içərisində, su kənarında yaşayan cildini dəyişən göyərçinlərdən söhbət gedir. İndi isə daha çox suyu təmsil eləyən, ən çox suyu təmsil eləyən bir tanrıçanın üzərində dayanmaq istəyirəm və buradaca ağrı ilə demək istəyirəm ki, həmin tanrıçanın varlığından bizim xalqımızın çox böyük bir hissəsi xəbərsizdir. Beləliklə, böyük mifoloqumuzun, yəni hansı ki adını çəkdim bayaq, Mirəli Seyidov, onun göstərdiyi yolla, istiqamətlə biz Ölənk adlanan tanrıçanın izinə düşürük və onunla bağlı, onun su ilə bağlı olan tərəflərini sizlərin nəzərinə çatdırmaq istəyirəm. Ölənk su ilahəsidir, eyni zamanda su ilahəsidir, amma su ilahəsi olmaqla bağlı ki, o həm də yaşıllıq, çayır çəmən, otlaq, göl, nəmişlik, bataqlıq, gənclik, evlənmə ilahəsinin adıdır. Eyni zamanda hal-hazırda bir çox Türk xalqlarında, məsələn, Uyğurlarda, Özbəklərdə bu bir şeir formasıdır və eyni zamanda nəğmə adıdır. Bu gün biz Ölənk adına yaxın, yəni onun yaşıllıq tərəfi ilə bağlı bir neçə bitki adını işlədirik. Məsələn, turşəng, turpəng, çərəng kimi bitki adlarına diqqət eləsək, burada Ölənklə yaxınlaşma, səsləşmə görürük. Əng sözün özü, əngin sözü özü sonsuzluq və açıq dəniz deməkdir. Və deməli, məsələn, bu oradakı öl sözü əsas sözdür. Yəni əng buna qoşulmuş bir sözdür. Öl vaxtı ilə deməli dediyim kimi həm də yaşıllığı, suyu təmsil eləyib, məsələn, sulu torpağa indi də
Uyğurlar ölür deyirlər. Və Xaçmazda otlu bataqlığa hal-hazırda ölənk deyirlər, Yakutçada ölən bataqlıq bitkisinin adıdır. Altay türkləri də göl bitkilərinə də həm ölən deyirlər, həm ölənk deyirlər. Deməli, biz otlağa örüş deyirik, görünür bu söz də bundan ölənkin adından götürülüb. Eləcə də Oryotca, Qaraqalpaqca, Qazaqçada ölənk sözü ot, bizim indiki ot sözümüzü ifadə eləyir. Və Mirəli Seyidovdan oxuyuruq ki, deməli, Güney Azərbaycanın Kehlə, hey tozlu, ocaq, yanıq, Arpadərə, demək, Qanqallı, Sığırçın, Sarcalı, Oğuzlu kəndlərində ölənk sözü yaşayır. Onlar yaşıl yamaca ölənk deyirlərmiş. Eləcə də Zəncanın Xoyun qəsəbəsində payızın sonuna qədər olan otlu olan yerlərə də öləndi deyirlərmiş. Burada demək, böyük mifoloqumuzun bir tapıntısını sizlərin nəzərinə çatdırmaq istəyirəm. O deyir ki, əslində bizim göl dediyimiz, ki, su ilə əlaqədardır, bu göy öldür, bunun ilkin variantı qısaldılmış şəkildə göl olub. Yəni, göy su deməkdir. Hal-hazırda biz o göl olub. Mən bir balaca göl sözünün Avropadakı izinə düşdüm və istəyirəm sizlərin nəzərinə çatdıram. Bu, Avropada bir çox Türk sözləri kimi hal-hazırda yaşayan sözlərdən biridir. Deməli, xüsusilə demək, vaxtilə Urnordiska, yəni 1000 il bundan qabaq İslandlıların, Norveçlərin, İsveçlərin və Finlərin dili olub, yəni ortaq dil olub, sonralar ayrılıblar. Yəni bu söz göl sözü vardır və bu söz deməli adını çəkdiyim xalqlarda hal-hazırda da işlənir. İslandca gil, Norveççə gül, Fincə kulju deyilir. Deməli bu söz bununla bağlı, göllə bağlı Skandinaviyada çoxlu yer adları var. Göl Yahult, göl Yarut, göl Yemala, göl İngi. Yəni yenə də mən tövsiyə edirəm ki, bunları daha dərindən baxmaq üçün, yəni İsveççə, Türkçə məsələsinə daha dərindən baxmaq üçün Sven Laden gibi Lagenbring'in İsveççənin Türkçə ilə bənzərlikləri adlanan kitabı demək oxusunlar. Burada bu zaman yeni bir dünya açılacaq onlar üçün. Tam təəssüflər olsun ki, Avropalı elm alimləri yəni alimlər bunu tam olaraq hələ qəbulləməyiblər, amma bu fikrin bilirsiniz ki, hər hansı bir fikir ilk vaxtlar ən azı səsləndirilməlidir. Onun qəbul edilməsi bəzən çox zaman alır və məhz bu tipli ideyalarda çox zaman alan ideyalardandır ki, deməli, ilk vaxtlar ən azı onu səsləndirmək lazımdır. Qəbul edilməsi sonrakı zamana qalacaq. Niyə mən göldən danışdım? Dediyim kimi, Novruz bayramının, ümumiyyətlə bahar şənliklərinin əsas atributlarından biri suya olan münasibətdir. Hətta çərşənbələrindən biri də su ilə bağlıdır. Su müqəddəsliyi yaz bayramında da xüsusi olaraq özünü göstərir və dediyimiz kimi, həm də Xızırın sulara aid olan bir peyğəmbər olmasını biz burada bayaq dedik ki, və hansı ki, bayaqdan mənim dediklərimin də əsas məğzi bu idi ki, hansı ki, bu su ilə bağlı olan ilkin mifik tipajlar məhz tanrıçalara aid idi və tanrıçalar təşkil edirdi. İndi istəyirəm ölənk və keçi arasında əlaqədən sizlərə danışam. Qədim türklərdə yaz ayına keçi ayı və yaxud qoyun adı da deyirlərmiş. Türkmənlərdə böyük qurd keçi oyunu var. Mən danışdıqca çox istəyərdim ki, deməli, üçüncü qrup şəkilləri aid olan günəşlə keçi arasında günəş keçi bir, günəş keçi iki, bunlar keçi ilə bağlı olan rəsimlər istəyərdim ki, göstərilsin. Zəhmət olmasa Rauf bəy. Deməli, bu Türkmənlərdə böyrü qurd keçi oyunu olub. Məsələn, bu oyun necədir? Xüsusilə toylarda oynanılır. Bir qız balaca keçini götürür, atın belində qaçmağa çalışır. Bir qurd obrazında olan oğlan da bu qızın arxasınca düşür ki, qızın əlindən həmin oxlağı, balaca keçini onun əlindən alsın. Bu qız burada ölənk tanrıçasını
təmsil eləyir və oğlan da qışı təmsil eləyir bu qurt şəklində ki, bu qış gələcək keçini yeyəcək. Hansı ki, deyim ki sizə, qaya rəsimlərində çoxlu sayda keçi rəsimləri var və burasında deyim, sözümü sonra davam elətdirəcəm. İstəyirəm bəzi qaya rəsimlərindəki keçi rəsimlərinə diqqətinizi artırasınız və göründüyü kimi bir çox qaya rəsimində keçi günəşlə bir yerdə çəkilib. Çünki keçi həm də günəşin simvolu idi və çox müqəddəs sayılıb qədim türklərdə. Elə bir türk yurdu yoxdur ki, orada keçi şəklinə, keçi rəsminə rast gəlinməsin. Bizim damğalarımızın əsasını, ilkinini təşkil edir keçi damğası və demək, istər Türkiyədə olsun, istər Azərbaycanın Qobustanında olsun, istər Qazaxıstanda olsun, Qırğızıstanda saymalı taş olsun, Sibir dağları olsun, Lena çayı ətrafı olsun, Monqolistan olsun, Altay dağları olsun. Hər yerdə, hardakı türk ayağı basılıb, o yerdə mütləq dağların başında, qayalıqlarda keçi rəmzi, keçi rəsmi cızılıb. Və keçi ilə bağlı, demək dedik ki, bizdə də keçi demək ki, çox önəmli bir yaz, bahar fiquru kimi hal-hazırda da mövcudluğunu qoruyur. Demək ki, bugün bizdə ölənklə bağlı heç bir ifadəyə rast gəlinmir. Yəni, dediyim kimi, adda budda sözlərdə ölənk eləcə tək bizdə deyil, məsələn, örüşdə, nə bilim, dedi ki, bəzi xalqlarda, bağışlayın, bəzi regionlarda, məsələn, Xaçmazda işlədilir. Ölkə sözü də bundan bağlıdır. Cənubi Azərbaycanın bəzi yerlərində qalıb, bataqlıq mənasında, bitki mənasında. Amma ümumən, çox təəssüflər olsun ki, ölənk tam bütövlükdə bir tanrıça kimi bugün mövcud deyildir. Ancaq onun izləri demək, toy mərasimlərdə saxlanılır. Məsələn, özbəklərdə yarış, demək, haxışda kimi, məsələn, keçirilir. Məsələn, özbəklər bir, demək, qız toyu eləyəndə buna burada ölənk oxunur. Və bu bizim haxışdamıza bənzəyir. İndi birazdan onun üzərinə gələcəm. Niyə görə məhz toylarda oxunur? İndi ona görə də hələlik bu keçi ilə bağlı tərəflərini deyim qutarım. Sonra ikinci hissəsində bunu mən açıqlayacağam mövzunun ikinci hissəsində. Deməli, dedik ki, ölənk həm də yazı təmsil elədiyinə görə və həm də günəşlə əlaqədar olduğuna görə keçini qoruyucusudur. Bizdə bizim nağıllarımızda, eləcə də bəzi deyimlərimizdə, əfsanələrimizdə çoxlu sayda keçi ilə bağlı motivlər var. Məsələn, bunlardan ən yayğınını mən deyim, uşaqların bugün də çox sevdiyi nağıllardan olan, keçinin balaları ilə olan Şəngülümün, Şüngülümün nağılında biz həmin məqamı görürük. Bu nağılın ən maraqlı tərəfi nədir? Nağılın qəhrəmanları, deməli, balaca keçilərdir. Anası diqqətdən yayınan kimi qurt gəlib onun balalarını udur, amma əsər nağılın sonunda keçi balaları çəpişdər və keçi, deməli, buna qalib gəlir və keçi balalardan bir yerdə qurdu öldürürlər. Bir sözlə, qurd burada dediyimiz kimi qışı təmsil edir. Keçinin qurdu öldürməsi baharın qışa qələbəsidir. Eləcə də çoxlu keçi oyununda da keçinin, yəni, çosanı öldürməsi, o məzəli o səhnəciklər, ay kəfənsiz öldü kosa, nə bilim belə-belə bu cür gülməli ifadələrin işlənməsi də yenə də kosanın qışı, keçinin isə yazı təmsil eləməsidir. Ki bu bizim bugünkü Novruz tamaşalarında ən maraqlı qədimliyini qoruyub bugünə qədər saxlayan demək adətlərimizdən, törənlərimizdən biridir. Başqa bir əfsanəmizdə, qarın ələnin borcu ilə bağlı olan əfsanədə də yenə də biz keçi ilə bağlı süjetə rast gəlirik. Burada, deməli, güya qarın ələ havanın isti olmasını, yalancı bir günəş görüb, demək, öz oğlaqlarını çəmənliyə çıxardır, ancaq hava soyuyur və oğlaqların bəziləri ölür. Ancaq hamısı ölmür. Qarın ənə axırda deyir ki, Mart gözünə bağırmağım, yaza çıxdı oylağım. Yenə də biz bu deməli, süjetdə də
görürük ki keçiler yani yaz sonunda bahara, kışa galip gelir. En güzel demek parçalarını yine sizler için okuyorum. Keçiyle, tekeyle bağlı olan parçalar. Tekem tekem, ahta tekem, boynunda var nokta tekem. Tükleri biz biz olup, kışta yiyip şahta tekem. Tekem bir oyun eyler, kuzunu koyun eyler. Yığar yılanın düysün, çəpiş bəyin toyun eyler. Bunun üzerinde de xüsusi dayanmak istedim, toy meselesi. Bu da yine yaz şenliklerinin en önemli taraflarından biridir. Bu teke axta teke, boynunda var nokta töke, yayda qul olar satlar, qışda çıxar taxta teke. Bu teke yarış teke, kəndiri bir qarış teke, keçi ilə küsüşmüş çəpiş ilə barış teke. Tekeme bir pay gətir, tüklərini sağ gətir, tekemizi tez yola sal, özünə bir tay gətir. Yenə də burada pay məsələsi, gördüyümüz kimi barışmaq məsələsi tamamilə Novruz bayramına aid olan anlardır, məqamlardır. Və yaxud bu teke bu teke arıq teke, ay dabanı yarıq teke. Yığar qoyun quzunu bayramı pişvaz eylər. Burada da yenə də keçi ilə bayram qarşılamaq anını görə bilirik. İndi isə Xızırla, demək Xızır peyğəmbərlə, Xızır obrazı ilə buta evlənmə əlaqəsindən danışmaq istəyirəm ki, dediyimiz kimi Xızırın xüsusiyyətlərindən, vəzifələrindən biri də budur, buta vermək. Yenə də Rauf bəydən istəyərdim ki, dördüncü qrupdakı buta 1 və buta 2 şəkillərini, rəsimlərini tamaşaçılara təqdim eləsin. Demək, bayaq dedik ki, demək, bu evlənmə məsələsi də öləngə aiddir, öləng tanrıçasına aiddir. Öləng, çünki məhz toylarda, demək ki, qız toyuna ölən deyirlər bəzi türk dillərində. Belə düşünürəm ki, bu gün bu mərasimlərə, həm də bu toy mərasimlərinə düşünürəm ki, bu gün hal-hazırda Türkiyə türkçəsində şölən sözünün də mən elə hesab edirəm, yanıla da bilərəm. Belə düşünürəm ki, bu da ölən sözündən gəlir. Çünki hər iki söz müəyyən bir mərasimi ifadə edir. Və dediyim kimi, özbəklərdə şiirləşməyə ölən deyirdilər və eləcə də Uyğurlar indi də hal-hazırda qızı bəyinə aparanda ölən yoxuyurlar. Yəni, ümumən bu funksiyalar Xızıra verilib hal-hazırda, amma bir zamanlar, yəni bu buta vermək məsələsi ki, bayaqları sadaladım, Aşıq Qəriblə Şahsənəmi bir-birinə qovuşdurur və bu məqamda çox istəyərdim ki, bu Novruz bayramı ilə, yaz bayramı ilə, bu sevginin, sevişmənin əlaqəsini bildirən qaya rəsimlərinə diqqət eləyək. Bu səhnələrdə, yəni bu da yenə dördüncü qrupa aiddir. Burada sevişmə rəsimləri olmalıdır. Bugünkü nöqteyi nəzərindən bəlkə də erotik sayıla bilər, amma bildiyimiz kimi elmdə ayıb yoxdur, mifologiyada da ayıb yoxdur. Bir zamanlar bu demək o atma, törəmə çox müqəddəs sayılıb və onlar hətta o dərəcədə müqəddəs sayılıbdır ki, onu qaya rəsimlərinə belə cızıblar və amma onun izlərini biz bugün buta vermək şəklində Xızır peyğəmbərdə görürük. Ümumən həm də ayrı-ayrı deyimlərdə görürük. Məsələn, Novruz vaxtı deyirik, qan qaynayan vaxt deyirik. Və bilirik ki, bir çox payız toylarının kökü bəzən bu Novruz, daha doğrusu yaz vaxtlarında olur və yaz aylarına qan qaynayan ay deyirik. Çünki dediyimiz kimi, bir zamanlar bu deməli xüsusilə məsələn Şumer ədəbiyyatına baxanda qədim türklərin prototip olan Şumerlərdən danışıram. Məsələn orada yaz şənliklərində çox möhtəşəm toylar olurdu. İnanla ilə Dumuzinin toyu və burada bəzən kral və kraliça, bəzən də bir rahibə deməli biri Dumuzini, digəri isə İnanla təmsil eləyirdi və bütün Şumer ədəbiyyatında ən məşhur yerlərdən biri məhz İnanla'nın eşq şeirləridir. Ki bugün təəssüflər olsun ki, həmin şeirləri oxuyacaq qədər cəsarətli deyiləm. Həddindən artıq açıq saçıq şeirlərdir. Amma deyim ki, sizə dediyim kimi 5 min il bundan qabaq, eləcə də 10 min il bundan qabaq demək bu cür şeirlərin səsləndirilməsi, bu cür rəsimlərin cızılması əsla ayıb sayılmırdı, əslində müqəddəs hesab edilirdi.
Hansı ki dediyim kimi, məsələn, Abbas və Gülgəz'də Dərdi Yox və Zülfü Siyah'da, Aşıq Qurbani'də, Aşıq Qərib və Şahsənəm'də biz Buta hadisəsini görürük. Xızır tərəfindən onlara Buta verilir. Butan üzərində çox dayanmaq istəmirəm, çünki ayrıca olaraq Butanın kökəni ilə bağlı türk dilli xalqlarla əlaqəsi, yayılması haqqında xüsusi bir veriliş edəcəyəm. Və burada biz Butanın nə qədər böyük bir fəlsəfə məna, həm də fəlsəfi bir məna daşıdığını görəcəyik və hal-hazırda da dünyanın bir çox yerindən yayıldığını görəcəyik. Xızırla bərəkət arasındakı əlaqəyə toxunmaq istəyirəm. Və deyim ki, bir zamanlar yenə də bərəkəti təmsil edən qadın tanrıçalar olub, onların içərisində məsələn Atropatena dövründə Anahitin adını çəkə bilərəm. Məsələn, bəzi yerlərdə yenə də məsələn Borçalıda vaxtilə Ermənistanda yaşayan türklərin belə bir ifadəsi olub, Anahat vaxtı ifadəsi. Anahat vaxtı çox gözəl zamana, bolluq, dinclik, sakit zamana deyilən bir addır, adlandırmadır. Yəni Anahat vaxtı, sakit, bolluq vaxtı mənasında işlənir. Burada söhbət Anahitdən gedir. Çox təəssüflər olsun ki, bizim bu tanrıçamız çox da tanınmış bir tanrıça deyil. Ermənilər yeri gəlmişkən deyim ki, ona sahib çıxıblar. Məsələn, mən Anahitin ermənilərə verilmiş ad olduğunu bilirəm. Deməli, bərəkət tanrıçalardan biri də Humay idi və bizim deməli, bəzən mağara pirlərində bərəkətlə bağlı qadın adlarına rast gəldiyimiz də olur. Məsələn, Quba rayonunda bir Pirbənövşə nənə mağarası var. Bu mağaranın üst dəstəsindən iki dənə daşdan süd rəngində ağappaq su axır. Bu göy Pirbənövşə nənənin sinəsidir, oradan süd axır. Eyni zamanda onun ətrafında, bu qayanın ətrafında, qayalığın ətrafında deməli taxta, göy daşdan oxlov var, daşdan taxta var və bu da bərəkətin simvollarıdır və burada da bugünümüzə qədər qalmış bərəkət simvolu, ancaq mən elə bilirəm ki, bu deməli pirdə özünü göstərir. Hansı ki, hal-hazırda bərəkət simvolu kimi Xızır düşünülür, çünki məsələn evləri Xızırdan bağlı olan bayramda evlərin qapısını açıq qoyurlar, məsələn unun ağzını açıq qoyurlar ki, Xızır gəlib əlini bassın, onda daha da bolluq, bərəkət artıq olacaq. Xızırın digər bir cəhəti də dara düşənlərə köməklik eləməsi, həlimlik eləməsi və bir də doğumla bağlı olmasıdır. Doğum sözü yəqin ki, sizin bəzilərinizdə əgər dərindən fikir verirsiniz, qımışma yaratmadısa da yaratsın. Çünki deyə bilərsiniz, doğum hara, kişi cinsi hara? Bəli, əgər belə düşünürsünüzsə haqlısınız. Çünki bir zamanlar həm dara düşənlərə kömək eləyən, həm həkimlik eləyən, həm də doğum vaxtı qadınlara kömək eləyən tanrıçalar olublar, qadın ilahələr olublar. Amma sonralar biz görürük ki, bu obraz yenə də maskulinləşmiş bir düşüncənin nəticəsində Xızıra yüklənib. Nağıllarda dara düşənlərə ya Humayın bizim yəni bəzi qadın versiyaları qalır. Ya Humayın parçalaşmış versiyası olan Zümrüd quşu kömək eləyir, ya da pəri qızlar kömək eləyir. Yəni bir az da burada qalıb bizim nağıllarımızda qadın köməkçilər. Amma ümumən dastanımıza baxanda, məsələn Əsl Kərəm dastanına baxanda Kərəmlə Sofunu dediyim kimi borandan qurtaran Xızırdır. Və əlavə olaraq Xızır həm də sağaldıcı bir keyfiyyətə malikdir. Məsələn, yenə Dədə Qorqud əsərini oxuyanlar bilirlər ki, orada Dədə Qorqud dastanında yaralanmış buğacı sağaldan deməli ki, Xızırdır, o bir öz bozatı ilə bir anda peyda olur və deyir ki, ana südü və dağ çiçəyi buğacın dərmanı olacaq. Və eyni zamanda onun digər başqa xüsusiyyəti kürəyə əl çəkib gücü verməsidir. Yenə də deyirəm, müalicə işlərinə bütünlüklə dünyanın bir çox qədim miflərində, eləcə də türk xalqlarının miflərində hər zaman qadın tanrıçılar baxdıqları halda biz burada Xızır obrazı ilə rastlaşırıq. Məsələn, uşaqları qoruyan, bir vaxtlar bütün hamını qoruyan Humay müəyyən bir vaxtdan sonra uşaqların hamiçisi kimi görünməyə başladı. Humay oxya ilə uşaqları qoruyurdu. Və burada biraz istəyirəm şaman kültüründən danışam yenə. Çünki ümumiyyətlə bu müalicə məsələsi qədimlərdə məhz şamanların işi vəzifəsi sayılıb, onlar ekstaz vəziyyətində
düşünürdülər ki, ümumiyyətlə bu bütün xəstəliklərin kökü bir insanın bədəninə pis ruhların, şər ruhların daxil olmasıdır və şamanın da əsas vəzifəsi həmin şər ruhları ya müəyyən bir şeir deməklə, ya ekstaza gəlməklə, bir qopuz çalıb bir nəğmə oxumaqla, bir sözlə hansısa bir dini ayini yerinə yetirməklə qovmaqdan ibarət olmuşdu. Və ilkin dövrdə yenə araşdırmacıların çox böyük bir hissəsi düşünürlər ki, bunda zaman-zaman deyişlərində dediyimə görə təkrarlamaq istəmirəm. Məhz şamanların ilkin versiyası qadınlardan bağlı olub, ilkin şamanlar qadın cinsində olub, sonralar isə azlıqla bugün azlıq təşkilləməsindən baxmayaraq kişilərə keçib şamançılıq. Amma bəzi deməli xalqlarda, məsələn Koreyalılarda hələ də türklərdən götürülmə kimi şamanizm mövcuddur və qadınlardır əsasən. Çin dilində də, Çin qaynaqlarında da ilkin rastımıza çıxan u şaman qadın deməkdir. Daha sonra isə şaman kişini ifadə edən anlayışlar ortaya çıxır. Və burada da istəyərdim ki, onun 5-ci qrupa aid olan şəkillər görünsün. Məsələn, həm yallı gedən, həm də 12 şaman var. Altay qamı var, dua edən qadın var, duaçı qadın, şam ayinləri, şam qadınlar istəyərdim. Sonra keçilərlə bir yerdə ayin. Çünki keçi, günəş və şaman həm də üçü bir yerdə yaz şənliklərində müəyyən ayinləri icra edirdilər. Və burada yenə də demək ki, rast gəldiyim demək ki, fikirlərdən biri belədir ki, hətta o uca dağların başına ki, ilkin dövrlərdə xüsusilə müxtəlif rəsimlər cızılıb, qaya üstü rəsimlərdən söhbət gedir. Bunların da müəllifləri ilk vaxtlar qadınlardan ibarət olub. Çünki dediyimiz kimi, əgər şamanlar ilkin olaraq qadınlardırsa və bu şəkillərin də çəkənlərin böyük ehtimal qadın şamanlar olduğu düşünülür. Çünki bu bir dini ayini riayət nəticəsində ortaya çıxıb bu qaya rəsimləri. Deməli, müalicədən də keçdik. Xızırın digər başqa funksiyası, bizə ən çox gülməli gələn funksiyası, dedim ki, gülənlərə mən haqq qazandırıram, amaçalıqla bağlıdır. Məsələn, bizim deyilir belə bir parçada, Xızır nəbi, Xızır İlyas, bəndə bəndədən xilas, bulluq ucuzluq, gəl qurtar balamı. Yəni, dediyim kimi, hansı ki, bu tamamilə qadınlara məxsus olan bir keyfiyyət idi. Çünki dedim ki, məsələn, Humayi tanrıçası, daha çox Humay adlanan ilahə doğum işinə baxırdı və onun şərəfinə ox yay daim uşaqların başı üzərindən asılırdı. Çünki ox yay həm də günəşin və yerin bir yerdə demək həm də ox şua şəklində günəşin təmsilçisi bəlgəsi idi. Bu Xızırla bağlı olan bu doğum zamanı demək deyilən bu ifadə ki, bu parça ki dedim, bəndə Xızır İlyas. Xızır nəbi Xızır İlyas. Bəndədən xilas. Bu məsələn Qumandin türklərində şaman bunu başqa bir variantda oxuyur. İlkin variantına nəzər salaq görək necə dəyişdi. Deyilir: Ak ayastan kayan tuş, umay enə, kuş enə, tup edəkdi açıq sal, çölə bulub çolun zıp. Müasir Azərbaycancıya belə tərcümə edə bilərik. Aydın göydən uçan quş, Humay ana, quş ana, zahının ətəyini açıq qoy, qoy uşaq açıq öz yolu ilə gəlsin. Burada görürük ki, məhz doğum vəziyyətində olan qadınlara kömək eləyən, yenə də bəhs elədiyim kimi, bizim qədim tanrıçamız Maydır. Və burada iki xüsusiyyəti də demək iki məqama da toxunmaq istəyirəm xüsusi olaraq. Dedik ki, məhz Qumandinlər burada Humayana quşana deyirlər. Birincini deyirəm, sonra ikinciyə keçirəm. Birinci budur ki, niyə Humay quş olsun? Dünya mifologiyasında quş obrazları var, xüsusilə Humay tipində quşlar var, oddan yaranmış, günəşdən yaranmış, öz odunda, öz külündə yaranıb, yanıb yenidən yaranan quş obrazları, onların başında Humay dayanır. Çünki dediyimiz kimi Humay həm də günəşi ifadə edirdi, günəşlə əlaqəli bir tanrıçaydı və öz
odunda yanırdı ve təzədəndən dirilirdi. Bu an sonralar dünyanın bir çox xalqlarında, onların miflərində gerçəkləşdi. Məsələn, Yunanlarda Sfinks belə bir, Feniks belə bir quşdur. Eyni zamanda Səməndər quşun haqqında yəqin eşitmisiniz. Bu Simurq quşuna da aiddir, Zümrüd quşuna da aiddir. Yəni bu quşlar da həm də odla, günəşlə əlaqəlidir gördüyümüz kimi. Amma bunun başlanğıcında, yəni günəşlə əlaqədar olan bu demək motiv Humaydan başlayır. İkinci məqam da budur ki, Humay, demək dedik, Humayana quşana bunu izah elədik. Bir də dedik, izahın ətəyini açıq qoy, uşaq öz yolu ilə gəlsin dedik. Bəli, çünki uşaqlara ruh verən, əslində ilkin variantda qut verən məhz Humayanadır. Ancaq digər başqa bizim Türk mifologiyamızda xüsusi süd ana deyilən bir ilahədən bəhs olunur. O doğulan uşaqları mayalandırır. Onlara biraz qut vererek onları mayalandırır. Ve quş olması ile bağlı bir mühim məqamı da unuttum Humay'ın. Humay'ı biz bilirken de dövlət quşu kimi xarakterize eləmək olar. Məsələn, Hunlarda Humay dövlət quşu idi. Ve bizim nağıllarımızda da yəqin ki bu motivə rast gəlmişsiniz. Ölmüş şah padşahın yerine şah seçmək için quş uçurdardılar. Quş kimin başına qonardısa həmin adamı şah seçərdilər. Və elə buradaca deyim ki, bax, həmən quş da həmən Humaydır. Və görün Humay necə böyük bir tanrıçı olub ki, hətta başqan seçmək belə ona tapşırılıb. Onun seçdiyi kəsi deməli padşah seçiblər, başqan seçiblər. Deməli, əziz dəyərli izləyicilərimiz, bu Xızırla bağlı dediklərimi yekunlaşdırmaq istəyirəm. Və burada indiyə qədər dediklərimi yekunlaşdırmaq istəyirəm. Dedik ki, Xızır odu təmsil eləyir, suyu təmsil eləyir. Bunlar hamısı və eyni zamanda evlənməni, doğumda müəyyən yardıma gəlməni, bərəkəti təmsil eləyir. Amma bunların hamısının arxasında deməli, haqqında bəhs elədiyimiz tanrıçalar dayanırlar və hansı ki məsələn, orada adını çəkdiyim bu tanrıçalar da mütləq hansısa bir zoomorfik ünsürlə əlaqəlidir. Məsələn, keçi xüsusilə bunların içərisində ən önəmli yerə sahibdir. Qədim türklərdə keçi yazı məhsuldarlığı artımı ifadə eləyib. Tuvalarda ailə ocağı mərasimlərində sarı başlı keçi olurdu. Məsələn, indin özündə də bayaq albaslardan danışırdım. Albas ovçulara öz qabırğasından ət verirdi, döşündən süd verirdi. Bu da yenə keçi ilə çox əlaqəlidir. Və bütün bu dediklərimi ümumiləşdirirəm, Xızırla sonlaşdırıram. Xızır bugün dediyimiz kimi bu yaz şənliklərindəki bütün obrazların hamısının keyfiyyətini əlinə alıb, hamısını özündə ümumiləşdirib. Və əlavə olaraq da belə bir iddiası var ki, Xızır heç vaxt ölməyəcək. Bilirik ki, burada da yenə mən Xızırın bir cəhətinə də toxunmaq istəyirəm. Xızır ölməzlik suyunu içmiş Türk mifologiyasında yeganə deməli şəxsdir. Həm də bugün yaşayan, canlı sayılan, əbədi sayılan bir deməli ki, mifik də olsa inanca görə bir şəxsdir. Və deyim ki, məsələn, elə buradaca Türk mifologiyasına Şumer qarışıq nəzər salanda görürük ki, dirilik suyu axtarıb içmək hər qəhrəmana nəsib olmuyor. Məsələn, Şumerdə Gilqamış var. Gilqamış demək ki, Utnapiştimin məsləhəti ilə gedib bu bitki əbədi həyat çiçəyini tapır, amma o çiçəyi yemək ilana qismət olur və ona görə də ilan hər dəfə dərisini dəyişməklə əbədi qalır, gənçləşir. Eləcə də Başqırt dastanında Ulan Batır dirilik suyunu tapsa da yenə bir qocanın, bu suyu içmiş bir qocanın məsləhəti ilə həmən suyu içmir. Onu da bütün o dağlara, yaşıllıqlara, xüsusilə bu əbədi yaşıl, həmişə yaşıl yolka ağacının üzərinə atır. Özü içmir və yaxud da deməli Dəli Dom İskəndər demək ki, bizim nizamimizin şərəfnaməsində İskəndər obrazı var. O da yenə dirilik suyunu içmək ona qismət olmur, içə bilmir. Dəli Domrul, Dədə Qorqud bunlar da əbədi həyat axtarışında olurlar. Amma dediyim kimi bu qəhrəmanların içərisində, bu Gilqamışın içərisində, bu Ulan Batırın içərisində, Dədə Qorqudun, Dəli Domrulun içərisində, İskəndərin içərisində yeganə dirilik suyunu içən şəxs
Xızırdır və maskulin düşüncə Xızıra evrilik suyunu çizdirir və deyir ki, o heç vaxt ölməyəcək və həmişə mövcud olacaq. Biraz da istəyirəm verilişin sonuna yaxın günəşlə bağlı, günəş şaman əlaqəsi üzərinə dayanam. Dedik ki, çünki verilişdə də tez-tez səsləndirirdim ki, məhz bu bayramı yaradan şaman qadınlardır. Ona görə də bu bayramın yaradıcılarının bəhs eləməmək, o şaman qadınlara toxunmamaq heç düz olmazdı. Çox istəyərdim ki, burada bu 12 şaman, o 6 ay qamı dua edən, duaçı qadın obrazları, yəni 6-cı qrupdakı şəkillər getsin. Çünki burada keçilərdən ayin eləyirlər, qayadakı şam qaman ayini var burada. Eyni zamanda göy arabası istəyərdim ki, getsin. Göy arabası şəkli var. Yallı qopuzla bağlı olan şəkillər var, o da getsin. Bizim çox gözəl deyimlər, demək günəşlə bağlı bir parçamız var. Deyilir ki, gün çıx, gün çıx, gün çıx, kəhər atı min çıx, keçəl qızı evdə qoy, saçlı qızı götür gəl. Və burada günəşin kəhər atından söhbət gedir, amma eyni zamanda saçlı qızı, keçəl qızı evdə qoy, saçlı qızı götür gəl məsələsi var. Çox istəyirəm ki, burada saçın nə ifadə eləməsinə bir də toxunam. Deməli, diqqətli izləyicilər yəqin ki, haçansa mənim baş örtüsünün tarixi ilə bağlı verdiyim proqrama baxdılar. Orada mən çox yenilə boluna bu saç məsələsindən bəhs eləmişdim. Amma deyim ki, sizə bir də təkrar kimi olmasın. Saç dünyanın, yəni bu saçın qadağan olduğu yerlərdə xüsusilə örtünmə mənasında ki, baş örtülməlidir, qadın saçı görünməməlidir. Saç bir zamanlar günəşi təmsil edib. Çox istəyərdim ki, şəkillərə baxasınız, məsələn, günəş şəkillərində adam, demək o şaman adamların başı bu cür şəkildə belə saçaqlarlandır. Saçaq sözü də gördüyümüz kimi oradadır. Çünki şaman geyimində də saçaqlar var, günəşin şualarını əks elətdirir. Saç sözü, günəş də işıq saçır, o şualar işığın, günəşin saçlarıdır və ona görə də saçlı qız çox önəmlidir, həm də yazı bildirir və xüsusilə burada o günəş şaman, günəş xakasiya istəyərdim orada çəkmə şəkillərə bir də baxaq. Və deyim ki, həm də bu buna yanaşı, deməli, qopuzcu şəkli, qayadakı qam ayinləri yallı ilə bağlı olan mümkündürsə şəkillər də getsin. Bilmirəm, onu mən demək, bu yallı ilə bağlı şəkilləri bilmirəm. Biz onu qruplaşdırmışdıq, yoxsa yox. Amma Rauf bəy, qruplaşdırmamışdıqsa mümkünsə yallı ilə bağlı olan şəkillər getsin. Çünki dediyim kimi, bu bayramın yaradıcıları şaman xanımlar, şaman qadınlar həm də bu bayramı böyük bir coşğu ilə həyata keçirmək üçün qopuz müşayiəti ilə keçirildiyi və ümumiyyətlə yallılarla, rəqslərlə keçirildiyi qaya rəsimlərindən görünür. Və bir sözlə, bu yaşı 20 min ilə qədər gedib çıxan, bəzilərin 10 min il yaşı var, bəzilərin 6 min il yaşı var. Yəni, müxtəlif burada yaşı dəqiq qoymaq çox biraz çətindir. Təxmini eləsi var, deyəndir, tam dəqiq demirəm, eləsi var ki, xüsusilə bu yallı rəsimlər biraz daha yaxındır, keçi rəsimlər daha qədimə gedib çıxır. Bu rəsimlər bizim qədim türklərin, ulu babalarımızın, ulu nənələrimizin bayramla bağlı təsəvvürlərini əks elətdirir. Yəni, mən elə bilirəm ki, bu gözəl yaz bayramının tarixini bilmək üçün ən gözəl kitab eləməz ulu babalarımızın, nənələrimizin qayalara çəkdiyi olduğun bu damğalardır, bu rəsimlərdir ki, bunların köməkliyi ilə mən də sizə əgər nələrisə çatdıra bildimsə, çox xoşbəxtəm. Beləliklə də verilişin sonuna gəldik, əziz izləyicilər, dəyərli tamaşaçılar. Hər birinizə yaza məxsus olan bütün xüsusiyyətləri arzulayıram. Təzəlik, təmizlik, gözəllik, çoxlu işıq, istilik evinizdən əski olmasın, ruhunuza bu dediklərim hopsun, gələn ilə qədər ən arzuladığınız gözəl arzular həyata keçsin, arzularınızdan da
daha gözəl arzular doğsun və sona qədər davam eləsin bu. Sağollaşıram sizə. İl axır çərşəbəniz bir daha təbrik edirəm, mübarək olsun. Sağ olun.